Ermənistan işğalçı dövlətdir. Və bu işğala son qoyulmalıdır və son qoyulacaqdır. 27 sentyabr 2020-ci il. Bu tarix hər şeyin başlanğıcı deyildi, lakin nəticənin başlanğıcı oldu. Qeyd olunan tarixdə Ermənistan silahlı qüvvələrinin təxribat törədərək ordumuzun mövqelərini və yaşayış məntəqələrini atəşə tutması nəticəsində təxribatın qarşısını almaq məqsədi ilə Azərbaycan ordusunun komandanlığı əks hücum əməliyyata başlaması barədə qərar qəbul etdi. Qarşı durmalar qısa müddətdə sürətlə alovlanmış və illərlə hər kəsin gözlədiyi 2-ci Qarabağ müharibəsinə çevrilmişdi. Hər kəsin gözlədiyi deyirəm, doğrudur, həm də düşündürücü. Axı müharibəni hansı xalq arzulaya bilərdi? O xalq arzulayardı ki, ata-babalarından onlara miras qalmış yurd yuvasına həsrət qalsın. İnsanlığa sığmayan zülümlərə məruz qalıb, yaxınlarını illərlə ayaq basa bilmədiyi bir torpağa tapşırsın və o torpaqlara yenidən ayaq basmağın sülh yolu ilə mümkünsüzlüyünü anlasın. Güc birlikdədir deyiminin gerçək mənasını yaşatdı bu 44 günlük müharibə bizə. Azərbaycan Respublikasının suverenliyi və ərazi bütövlüyü uğrunda gedən mübarizədə rəşadət göstərən əsgər və zabitlərimiz, arxa cəbhədə çalışan mülki insanlarımız, bütövlükdə xalqımız əzm və iradə nümayiş etdirərək düşmənə sarsıdıcı zərbələr indirdi. Qismən səfərbərliyi elan olunsa da, nəinki qocadan tutmuş cavana qədər, hətta qadınlarımız belə döyüşə getmək üçün müraciət edirdilər. Düşmən kişilərinin əksinə olaraq, silah namusdur. Döyüşmək istəməyən düşmən bütün silah sursatını, hərbi texnikalarını, hətta dəbilqələrini belə bizim igidlərimizə hədiyə qoyub qaçırdılar. Dəbilqə də axı kişiyə yaraşar. Prezident İlham Əliyev 2020-ci ilin dekabrın 2-sində müharibənin başlandığı günü anım günü kimi qeyd etmək barədə sərəncam verdi. Vətən müharibəsində qəhrəmancasına döyüşmüş, Azərbaycan bayrağını işğaldan azad edilən torpaqlarımızda dalğalandırmış, ölkəmizin ərazi bütövlüyü uğrunda canlarını fəda etmiş əsgər və zabitlərimizə, bütün şəhidlərimizə dərin ehtiram əlaməti olaraq anım günü təsis edildi. Bəli, bugün bizə bu sevinci bəxş edən igidlərə, qayıdan torpaqlardan qayıtmayan oğullara vəfa günümüzdür. Vətən sözünə dəyər qatan, vətən yolunda can qoyan bütün igidlərimizi dərin hörmət və ehtiramla anırıq. Reyhanə Cəsarət qızı, Ağdam TV.